Füsunkar bir dağ mənzərəsi olan Qəbələnin ən gözəl kəndlərindən biri və turizmin inkişaf etdiyi kəndlərindən birində 18 sotda gözəl bir dənə həyət evi satışa çıxarılıb. Dəyərli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Buranı mən qeyd edim ki, torpaq qiymətinə demək olar ki, satılır. Dörd bir tərəf hasarlı, sənədlər qaydasında. Qapıdan girişdə 30 metrəlik geniş bir talvarı. Uje bu evin, belə deyim ki, restavrasiya olunmamalıdır. Ehtiyac yoxdur. Çünki tam təmirlidir, dəyərli izləyicilər. İçərisində gir yaşa evdir. Yay mətbəxinə kimi həyətdə quraşdırılıb. Gördüyünüz kimi bu evə heç bir şey lazım deyil. Oturursan, yay vaxtı gəldin, Qəbələdə istirahət etmək istəyirsən, 3 gün, 5 gün qalıb 1000 manat, 1500 manat pul xərcləməyə ehtiyac yoxdur. Gəl burada 3 ay qal, bir qəpik xərcləmə, amma bir dəfəlik yəni evə alıb qoymalısan. Gözəl dağ mənzərəsi var, dəyərli izləyicilər. O girişdən ki, lap gözəl görünür. Qafqaz dağlarına açılan əla bir mənzərədir. Cürbəcür meyvə ağacları. Burada armudu var, alması var, o karalyokdur, onu var. Cavan ağaclar da var, qocaman da ağacları var, dəyərli izləyicilər. Evin içərisi ilə sizə tanış edim. Evdə 3 yataq otağı, bir zal, geniş zal, mətbəx, sanuzel, hamam, girişdə hol hissə, 6 daş kürsülü içərisində tanış. Hövzə, su hövzə hissəsi var, o da hovuz hissəsi. Giriş evin qarşı hissəsində. Bir dənə buranın nə lazımdır? Onu biraz genişlədib hovuz tikmək lazımdır. Dəyərli izləyicilərimiz, bu evimizin qiyməti 140 min manat. Çox gözəldir. Yəni mənim şəxsən özümün, yəni buranı ev alıram desəm, ala biləcəyim bir evdir. Çox gözəl. Girişdə hol hissədən mətbəxə giriş. Sanuzel, hamam, mətbəxdən ora giriş və birinci yataq otağına bu hissədən giriş var mətbəxdən. Dəyərli izləyicilər, siz bilirsiniz ki, Qəbələ turizmdə inkişaf edir, günü-gündən də maşallah qalxır və yatırım etmək üçün tam əla bir ərazilərdir ki, buralara yatırım edə biləsiniz. Həm öz istirahətiniz üçün, həm də pulunuz batmasın. Qardaş, ödəyirsən bura, üstünə də günü-gündən pul gəlir. Bura birinci yataq, ikinci yataq otağı, üzr istəyirəm. Hol hissədən mətbəxə, yataq otağına və zala və zaldan da bir dənə yataq otağına keçid var. Bura geniş zal hissəmiz, dəyərli izləyicilər. Qeyd etdiyimiz kimi remont olunub, təmirlidir. Buradan da üçüncü yataq otağına keçid. Dəyərli izləyicilərimiz, qeyd etdiyimiz kimi 18 sotdur, sənədlər tam qaydasındadır, qiymət 140 min manatdır. 7000 torpağın önündə 7700 manat edir. Hələ burada torpağın qiyməti elə elədir. 6000, 7000, 8000 manat. Evi hədiyyə verir, qeyd edib. Ətraflı məlumat üçün səhifə o videonun altına nömrəni qeyd edəcəyik. Zəng eləyirsiniz, məlumat alırsınız. Sağ olun, salamatda qalın.